Bəli, bəli, olmur. Düş gəl kömə elə də, ha. Bənim əlimdən bir iş gəlmir hələ. Gəl, gəl, gəl. Ha, ha. Güc ver. Yalla. Ha, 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 ha. Yox, ey, olmur əli mənim. Neyini? Bu, iki nəfərin öhdəsindən gəldi, iş deyil. İki nəfər niyə? Ölmüşəm bəyəm, üç nəfər. Ha? Mən bu işə 250 razı. 250! Yoxdur hala, 150!